Azərbaycan ordusunun düşmən üzərində 1994-cü ildə Horadiz əməliyyatı ilə başlayan zəfər tarixi vətən müharibəsindən sonra da davam etməkdir. Hər gün Qarabağda və Zəngəzurda yeni tarix yazan əsgərimiz Laçın üzərində üç rəngli bayrağımızın dalğalandırmaqla hər birimizin köksünü qabartdı. Laçının rayon mərkəzi Laçın, Dəhlizi, Sus və Zabux kəndləri ümumilikdə 160 kifmə yaxın ərazisi artıq Azərbaycan ordusunun nəzarətindədir. Ermənistanın 30 il ərzində Qarabağa hərbi texnika, silah və sursat daşıdığı Laçın dəhlizi artıq bağlandı. Dəhlizə alternativ çəkilən isə sadəcə yoldur. Onun adı birgə bəyanatda da belə təqdim olunub. Ermənistandan Xankəndinə gedən qaz və elektrik xətləri də Laçın dəhlizində ordumuzun nəzarətində qalır. Xankəndi və digər ərazilərdə yaşayan ermənilər Azərbaycanın vətəndaşlığını qəbul edərlərsə, qanunlarımıza və konstitusiyamıza hörmətlə yanaşarlarsa, o zaman dövlətimiz qaz və elektrik təchizatı barədə müsbət qərar qəbul edə bilər. Əks halda bu qış Xankəndində yaşayan ermənilər sobada təzək yerinə arakin özünü yandıracaqlar. Fərux, Qırxqız, Sarıbaba və Buzluq yüksəkliklərinin, Sus və Zabux kəndlərinin, Laçın dəhlizinin və Laçın rayon mərkəzinin düşməndən azad edilməsi üzrə keçirilən əməliyyatlarda Azərbaycan ordusu bir nəfər də olsun itkiyə məruz qalmayıb. Kənardan gəlmə qüvvələrin arxasında gizlənərək, arada qorxudan havaya təktük atəş açan düşmənin hazırda Azərbaycan əskərinə müqavimət göstərməsi mümkün deyil. Bəzilərinə pafos kimi gəlsə də bu artıq bir reallıqdır. Bugün erməni ordusu tənəzzül dövrünü yaşayır. Qarabağdakı separatçıların silahlıları isə depressiya vəziyyətinə düşüblər. Rusiya sülhməramlılarının müvəqqəti nəzarətində olan digər ərazilərimizin qaytarılması isə dövlət başçısının prioritetidir və bu proses məntiqi sonluğuna qədər davam edəcək. Sözə baxan, qanunlarımıza tabi olan erməni sağ qala bilir. Bu artıq bizdən asılı deyil. Hər bir Qarabağ ermənisinin həyatı və normal gələcəyi onun öz əlindədir.